Deməli 2001-ci il idi, yanvarın 9u. Yanvarın 9u idi. Amma ondan qabaq biz həmişə olduğu kimi anardan qeyri-adi xəbərlər gözləyirdik və bu dəfə də anar zəng elədi ki, gəlin yığılşaq, yığıldıq da, dedi ki, Vladimir Putin gəlir birinci öz rəsmi səfəri ilə məs Azərbaycan. Bu da aydın məsələdən ilə bağlı idi. Ulu öndərə hörmətiylə və biz orada onun şərəfinə təşkil olunan ziyafətdə çıxış eləməliyik və elə-belə çıxış eləməməliyik. Çox e, güclü çıxış eləməli. Bəli. İndi ona gələcəm o sözlərə və biz orada çıxış edərkən təbii ki, bizlə bərabər e, digər e, sənətçilər var idi, amma ən sonunda Barnizbaku Aylanovundu və Gülistan sarayında bütün Rusiya dövlət nümayəndələri olmaqla hətta hə, həmçinin bizim də dövlət nümayəndələrimiz, ölkə başçıları və bizdə olan o başa düşürsüz nə boyda məsuliyyətlə biz çıxı çıxdılar... məsuliyyəti məhsuliyyətdən hə, çıxartdıq <laughs> və <laughs> sonunda çıxışımızın sonunda ə, Tahir Tahirin bir sözü var dedi dedi ki, ə, gün o gün olsun ki, sizin növbəti görüşünüz Qarabağda keçsin. Çünki Qarabağ tək bizim ulubabalarımızın, babalarımızın, atalarımızın torpağı deyil. Qarabağ bizim balalarımızın, nəvərlərimizin və nəticələrimizin torpağıdır. Çox, Çox önəmli bir cümlə idi bu. Bunu da anar özü fikirləşmişdi. Bizisə ssenarini biz əslində belə bir 1 saat, 2 saatda yazdık. Amma görürəm ki, Anar nəsə fikirlidir. Yadınızdadırsa da, Anar nə olur? Bax, hər şey yaxşıdır. Yoxu deyir. Burda nəsə çatışmır. Nəsə, nəsə yoxdur burda. Bilirsiniz, biz elə bir burda cümlə işlətməliyik ki, onu 100 saydı siyasiçilər işlətməyəcək. Onu biz deməli, başa düşürsüz. Görürəm, çox emosional aldı da Anar. Mən onu görürəm də, bax o emosiyalar indi kimi mənim daxilimdə yaşayır. Hətta ə, çıxışa qədər ə, Anar bu cümlələrin ə, üzərində işləyirdi və çoxsa bir saat, saat yarım qalmış. Biz artıq məşq eləyirdik o Gürcistanın belə deyə də oh, o pərdə arxası olan ə, zonalarında. Bəli, orada çıxış eləyirdik özümüz üçün. Anar gəldi, yazdı və dedi ki, bax bu cümlələri demək lazımdır. Biz baxdıq və doğrudur. Öz öz aramızda bir-birinizə dedik ki, bəli, bunu heç kim demir. Bəli deyirlər, üstü örtülü deyirlər və buna buna diplomatiya deyirlər, buna siyasət deyirlər. Amma biz nə diplomatıq, nə də siyasətçi biz. Heydər Əliyev sizi Putinə göstərib, orada nə bəli. demişdi? Bəli, o ondan sonra da axırda, axırda milli liderimiz bildiyiniz kimi sevirdi hər tədbirdən sonra səlahiyyətçilərdən görüşmə və bu səfər də elə oldu, hamı düzüldü və Aha. Vladimir baxan Putinlə qadrın, bir yerdə Bir-bir bütün sənətçilərlə görüşüb bizim bir alımızda dayandılar və bir-bir yenə görüşəndə dedi ki, "Yatraznaç" dedi. "A, Anyarmen выиграли." Reznageydarəliş. "Это моя самая любимая команда." Aha, libumaya komanda. O üçün də sevirmişsiniz siz o. Çıxış elə ləzzət elədi ki, ümummilli liderimizə biz artıq çıxışdan sonra çıxıb gedirdik. Baytolarımız geyinib yanvar ayıydı, soyuq aylar idi. Çıxıb gedirdik birdən bizi çağırdılar e, mühafizə xidmətinin e, işləri çarldılar dedilər ki bəs cənab prezident sizi zalda görmək istəyir və bizi bütün o nümayəndə heyəti ilə birlikdə 1 bir sol 30-durdular hmm. təsəvvür edirsiniz bizimki nə böyük